Salamlayıram hər kəsi. Nigarla sevimli uşaqlar proqramında yenidən qarşınızdayıq. Mövzumuzə keçməzdən öncə 8 noyabr Zəfər günü münasibəti ilə hər bir Azərbaycan vətəndaşına təbrik edir. Bizə bu qüruru, sevinci yaşatdığına görə Cənab Ali Baş Komandanımız İlham Əliyevə təşəkkür edir. Ölməz şəhidlərimizin ruhu qarşısında baş əyirəm və qazilərimizə can sağlığı arzulayıram. İndi keçək proqramımıza. Diqqət nədir? Diqqət düşüncəni istənilən bir fəaliyyət növü üzərində müəyyən bir müddət saxlama və eyni zamanda davam etdirmə qabiliyyətidir, yəni gücüdür. Bəs diqqətdən danışarkən və eyni zamanda diqqətin təlim fəaliyyətindəki əhəmiyyətindən danışarkən biz nəyi nəzərdə tuturuq? Təbii ki, burada diqqətin növləri, xüsusiyyətləri, hər biri xüsusi rol oynayır. Görsəl diqqət, eşitsəl diqqət, eyni zamanda diqqətin davamlılığı, paylanması. Bunlar hər biri xüsusilə rol oynayır. Məsələn, istənilən bir misalı həll edərkən və yaxud məsələni həll edərkən uşaq həm rəqəmlərə baxır, həm kitaba baxır və eyni oradakı yazılan əməli görür və eyni zamanda misalı həll etməyə davam edir. Bu nədir? Diqqəti davamlılığıdır. Yəni, uşaq bütün bunlara baxarkən həmin misalı həll edə bilirsə, demək ki, uşağın diqqətin davamlılığı davam edir və diqqətin uşağın diqqəti mövzudan uzaqlaşmayır. Və yaxud başqa bir nümunə, üzdən köçürmə zamanı diqqətin əhəmiyyətinə gəlin nəzər salaq. Üzdən köçürmə ümumiyyətlə ən gözəl diqqət toplayıcı üsullardan biridir. Üzdən köçürmə zamanı uşaq həm lövhəyə və yaxud qarşısındakı yazılan, dəftərdə yazılan mətnə baxır, həm diqqətini orada saxlayır və eyni zamanda orada yazılanı öz dəftərinə köçürür. Təbii ki, burada diqqətin davamlılığı ilə yanaşı paylanması da artıq öz rolunu oynayır. Demək ki, diqqət sadəcə qarşımda gördüyünüz vasitələrlə işlənmir. Yəni, diqqətin korreksiyasını biz sadəcə əyani vasitələrlə etmirik. Eyni zamanda bizim təlim fəaliyyətində istifadə etdiyimiz adi imla, üzdən köçürmə, misal həll etmə kimi çalışmalar, fəaliyyət növləri də diqqətin davamlılığının artırılmasına, eyni zamanda diqqətin paylanmasının korreksiyasına əgər zəifdirsə, bu hər biri uşaqda bu kimi problemlərin həllində kömək edir. Gəlin, sizinlə diqqətin digər xüsusiyyətlərinə nəzər salaq. Bayaq sizə diqqətin davamlılığından və eyni zamanda paylanmasından sizə söhbət açdım. Yaxşı soruşa bilərsiniz ki, qarşımdakı əyani vəsait nəyə xidmət edir? Təbii ki, bu vəsait də eyni zamanda diqqət çalışmasıdır. Amma bununla yanaşı, biz burada uşağın reflekslərini də işləmiş oluruq. Burada diqqətin paylanması, keçiriciliyi, davamlılığı hər birinə təmin edən müxtəlif kartlar göstərilir. Və hər birinə indi nümunə gətirəcəm, sizə işləyəcəm, hər birini sizə göstərəcəm. Demək, gördüyünüz 9 rəngli çərçivə içərisində müxtəlif kartlar və eyni zamanda burada göstərdiyimiz müəyyən balaca kartlar var ki, hər biri müəyyən tapşırıqdan ibarətdir. Məsələn, uşaq bu kartı görür. Bunun eynisi bu 9 kartdan birində mövcuddur. Və uşaq həmin kartı ona göstərdiyimiz andan etibarən bu 9 kartda sürətli şəkildə diqqətini keçirərək, paylayaraq sürətli şəkildə eynisini tapmalıdır və tapdığı zaman luk-luk deməlidir. Bu biri. Bu eyni zamanda diqqətin paylanmasıdır. Yəni, həm davamlılığı, həm də paylanması. Baxın, bunun özü sizə göstərdiyim bu kartlar özüm. Burada həm diqqətin davamlılığını işləyirik, həm paylanmasını. Niyə? Bu o deməkdir ki, narıncı kartla yaşıl kart arasında həmin iki kartda göstərilən rəqəmləri bir-birindən çıxmalıyıq. Deməli, burada diqqətin iki əsas
xüsusiyyəti ortaya çıxacaq. Yəni, biz bu iki xüsusiyyətlə daha çox işləyəcəyik. Həm keçirilmə, diqqətin keçirilməsi, həm paylanması. Çünki burada uşaq həm rəqəmləri axtarmalıdır bu kartlar, həm bu kartları axtarıb tapmalıdır. Həm bu kartlardakı rəqəmləri və eyni zamanda bu rəqəmlərlə riyazi hesab yerinə yetirməlidir. Bu kimi vəsait bu, çox önəmlidir və uşaqları həqiqətən işləməyə sövq edir. Və eyni zamanda sürət də burada çox mühüm rol oynayır. Yəni, uşaqlar bunları sürətli şəkildə etməlidir. Niyə? Çünki bu tip tapşırıqlar eyni zamanda yarış şəklində də yerinə yetirilə bilər. Məsələn, mən uşaqları işləyərkən özümlə onunla edirəm. Yəni, mən və o. Və ikimiz bir-birimizə yarış edirik. Kim birinci bitirər və luk-luk deyər. Və sonda təbii ki, luk-luk yazısı tamamlanan zaman oyunumuz bitmiş olur və ilk kim tamamlayırsa oyunu bitirmiş olur və qazanmış olur eyni zamanda. Digərinə baxaq, qırmızı və sarı kartlardakı rəqəmləri tapmalıyıq və onları toplamalıyıq. Qırmızı, sarı kartlardakı 8 və 7, 15. Sürətli şəkildə hesablayıb luk-luk demək lazımdır. Və yaxud bu. Bu seçicilikdir. Daha çox diqqətin seçiciliyi, seçici diqqət üçündür, daha yaxşıdır. İstəhansa birində bu göstərilən işarə var. Burada uşaq sürətli şəkildə bütün kartlarda nəzərini gəzdirərək bu işarəni tapmalıdır. Luk-luk bu şəkildə. Bunun özü də az öncə sizə göstərdiyim nümunəyə aiddir. Deməli, burada isə qırmızı və bənövşəyə çərçivələrdə göstərilən kartlarda iki eyni canavarı tapıb işarə etmək lazımdır və luk-luk demək lazımdır. Məsələn, axtaraq bu və bu tapıb eyniləşdirib luk-luk deyirik. Bu tapşırıqda əsas məqsəd dediyim kimi diqqətin davamlılığını, paylanmasını, keçiriciliyini, eyni zamanda seçiciliyini işləməkdir. Bu, ümumiyyətlə, bu əyanə və s. çox gözəl diqqət toplayıcı üsuldur. İstənilən 8 yaş üzərində olan bütün uşaqlarla istifadə edilə bilər. Hətta siz də uşaqlarınızla və yaxud müəllimlər sizlər də sifariş edərək və yaxud alaraq uşaqlarınızla bu tip oyunlar oynaya bilərsiniz. Məsələn, burada uşaqlarla işləyərkən hətta bu çərçivələrdən istifadə edərək fərqli bir oyun düzəltmişdim. İstəyirsiniz, gəlin bir dənə ona nəzər salaq. Əlimizin birində uşaqlarla, əgər yadınızdadırsa, bu tip oyun oynamışdıq. Təbii ki, bu həmin vəsaitdən olan çərçivələrdir. Amma sadəcə o vəsaitdən olan çərçivələr burada var. Daha sonra bunlar hazırladığım kartlar və eyni zamanda istifadə edəcəyimiz 3 ədəd balığımız var. Demək ki, bu tapşırıqda əsas məqsəd diqqət, amma daha önəmlisi burada sürətli düşünmə, qərar vermə və reflekslər. Əgər xatırlayırsınızsa, keçən verilişlərin birində biz bu oyunu uşaqlarla oynamışıq. Uşaqlarla oyun əsnasında bu oyunu istifadə etmə məqsədimi açıqlamamışdım, bildirməmişdim. Burada təbii ki, diqqətin də rolu böyükdür, amma paralelində daha çox sürətli düşünmə, qərar vermə ən əsası. Qərar vermə, planlama və sürətlə həmin göstəriləni köçürərək burada yerinə yetirmə. Və gəldik proqramımızın ikinci mərhələsinə. Burada isə uşaqlarla işləyə biləcəyiniz çalışma vərəqləri hazırlamışam. Hansı ki, oxu prosesində bu çalışma vərəqləri sizin əlinizdən tuta bilər. Hətta tutacağına əminəm. Bəs bu çalışma vərəqləri nə üçündür? Keçən verilişimizdə də çalışma vərəqlərini sizinlə paylaşmışdım. Bu proqramda da hazırlamışam. Çalışma vərəqləri oxu prosesini həm əyləncəli edir, həm də oxumağa meyli az olan və yaxud oxumaqdan imtina edən uşaqlarda motivasiya məqsədi daşıyır. Bununla yanaşı, oxu prosesini asanlaşdırmaqda da çalışma vərəqlərinin rolu az deyil. Bəs bu dəfəki çalışma vərəqlərimiz hansı şəkildədir, hansı tipdədir? Gəlin nəzər salaq. Birinci çalışma vərəqimiz və qeyd edeyim ki, bu çalışma vərəqlərini mən hazırlayıram.
Bugün sizinlə 4 çalışma vərəqi paylaşacağım. Gəlin birincisini nəzər salaq. Birinci çalışma vərəqində gördüyünüz kimi bizə lazımdır 2 daş, domino daşıdır bu. Və bu domino daşlarını buradakı sözlərin rənginə uyğun şəkildə seçmişəm. Burada gördüyünüz kimi 2 domino daşımız var. Sözlərimiz mavi və yaşlı rənglərdədir. Qeyd etdiyim ürəklər isə hər iki sözü oxuduqdan sonra şagirdin alacağı mükafatdır. Bəli, uşaq sadəcə bir sözü oxuduğu zaman bu mükafatı qazanır. Hər iki sözü oxuduqdan sonra bu mükafatı qazanır. Bir sözü oxuduğu zaman, yəni uşaq bu ürəyin içərisini rəngləmək haqqı qazanmır. Ürəklər sadəcə qırmızı rəngdə də ola bilər və yaxud uşağın sevdiyi hər hansı bir rəng varsa, sadəcə həmin rəngdə də istifadə edə bilərsiniz. Bu artıq uşaqla sizin aranızdakı bağa baxır, uşağın seçiminə və sizin seçiminizə baxır. Məsələn, gəlin baxaq hansı şəkildə istifadə edirik damla daşlarını. Təbii ki, rənglərinə uyğun şəkildə siz demirsiniz artıq birinci hecanı oxuyun, ikinci hecanı oxuyun. Əvvəlcədən model ola bilərsiniz. Başqa bir söz üzərində siz ona göstərə bilərsiniz. Bu vərəq üzərində isə artıq uşaq bunları işləməkdə sərbəstdir. Birinci daşı qoyduqda birinci hecanı oxuyur uşaq. İkinci daşı qoyduqda ikinci hecanı ayrı şəkildə oxuyur. Baxın, bu deməkdir ki, hecaları birləşdirir. Dələ düzgün şəkildə sözü dedisə, plus qoya bilərsiniz. Daha sonra ikinci sözümüzə keçirik. Eyni şəkildə ardıcıllıqla oxuyur. Siz mütləq şəkildə burada daşları birləşdirin. Çünki bu o deməkdir ki, baca hecalarını birləşdirək, baca formasına salın. Məsələn, baca, baca. Hər iki sözü düzgün şəkildə oxudusa, demək ki, uşaq burada göstərilən mükafatı qazandı və onun içini rəqləmə haqqında qazanmış oldu. Digərlərinin içərisində eyni ardıcılıqla işləyirsiniz. Desəz ki, bəs uşaq oxuya bilməsə, sadəcə birini oxusa, heç həmin ürəyin içərisini rəngləmir, sadəcə oxuduğu sözün qarşısına plus qoyur. Təbii ki, biz hər zaman uşağın oxuduğu sözə diqqət ayırmalıyıq, yəni dəyər verməliyik, ən azından plus qoymalıyıq. Sadəcə burada məqsədimiz uşağın diqqətini hər iki sözə fokuslamaqdan ibarətdir ki, bunun içərisini rəngləsin. Mükafatı sevən uşaqlar üçün asanlıqla tətbiq eləyə bilərsiniz ki, bütün uşaqlar mükafatı sevir təbii ki. Bu onlar üçün eyni zamanda motivasiya verici bir üsula çevriləcəkdir, əmin ola bilərsiniz. Bununla yanaşı, həmin vərəqin davamında eyni sözləri, baxın, burada yazılmış olan eyni sözləri daha sonra ikinci vərəqdə bu şəkildə yazır. Amma uşağa təbii ki, biz şagirdə bildirmirik ki, və yaxud əvvəldən xəbərdarlıq da etmirik ki, buradakı sözlər burada yazılan sözlərdir. Sadəcə uşağın oxu sürətini artırmaq məqsədi daşıyır. Burada ikinci dəfə həmin sözləri yazmağımız sadəcə bu məqsəd daşıyır. Eyni sözlər yazılıb, sadəcə qarışıq şəkildə. Baca, yuxu, tərə. Siz artıq diqqət eləyəcək və bu daşlardan da istifadə edilmir. Bu daşlardan da istifadə edilmir. Siz artıq diqqət eləyəcəksiniz. Burada doğru oxuduğu sözlərdən hansılar? Burada doğru oxudu. Siz artıq diqqət eləyəcəksiniz nəyə? Burada doğru oxuduğu sözlərdən hansıları burada düzgün şəkildə oxudu və yaxud yanlış şəkildə oxudu. Təbii ki, siz uşağın düzgün oxuduğu sözləri xüsusilə vurğulayacaqsınız. Yanlışlara çox da fokuslanmaq lazım deyil. Məsələn, sən 5 sözü düzgün oxudun, afərin sənə. Hər zaman müsbətə fokuslanırıq. Və burada əlavə olaraq başqa bir çalışmamız da var. İkinci sözün ilk hecası ilə 6-cı sözün son hecasını birləşdirmək lazımdır burada. İkinci sözü tapmalıdır təbii ki. 6-cı sözü tapmalıdır və son hecasını tapmalıdır ki, bu x hecasıdır.
Birləşdirdikdə alınan söz burdakilərdən hansı sözün təkrarı olur? Bunu bəzi uşaqlar etməkdə çətinlik çəkə bilər. Amma hissələrə böldükdə, yəni məsələn, bir bayaq etdiyim kimi, əvvəlcə ikinci sözün ilk hecası ilə altıncı sözün son hecasını tapdırıb, birləşdirib və alınan söz uşaq deyir və sonra davam edirik. Alınan söz burdakilərdən hansı sözün təkrarıdır? Uşaq artıq tapmalıdır ki, bu onsuz da yuxu sözüdür. Həmin sözü rəngləməsini istəyə bilərsiniz. Burada əsas məqsədimiz uşaqda eyni zamanda heca qavramını da yoxlamaqdır. Yəni, siz burada deyirsiniz ilk heca, digər sözdə isə son hecasını soruşursunuz. Burada uşaqda əgər heca qavramı varsa, ikinci sözdə ilk hecanı və altıncı sözdə isə son hecanı taparaq birləşdirəcək və yeni alınan yeni sözü sizə deyəcək. Çünki onun təməli burada qoyulub. Ümid edirəm, uşaqlar üçün faydalı olar. Siz də uşaqlarınız və yaxud əz müəllimlər şagirdləriniz üçün hazırlaya bilərsiniz. Gəlin keçək növbəti iş vərəqimizə. Bu çalışma vərəqi mənim ən çox sevdiyim tiplərdəndir. Çünki həm rəngarəngdir, həm oyun içərisində oyundur əslində. Çünki istifadə edəcəyimiz bir neçə şey var. Rəngli kartlar və oxuyacağı sözü asan tapması üçün üzərinə açar bir ifadə, açar uşaq üçün açar olacaq bir cümlə yazmışam. Məsələn, mən bir heyvanam. Ən azından uşaq artıq bu kartın altında olan sözün meyvə və yaxud başqa söz olduğunu bilmir. Yəni, artıq seçir. Yəni, oxuyacaq söz hansısa bir heyvanın adıdır. Gəlin, baxaq. Açır və sözü oxuyur. At. Təbii ki, əvvəlcə sadədən başlayırıq. Və bu çalışmaları uşaqların səviyyələrinə uyğun hazırlayırıq. Məsələn, iki hərfləri asanlıqla oxuyan bir uşağa təbii ki, iki hərfini yazmağa ehtiyacı yoxdur. 5, 6 və yaxud 4 hərfli sözlər də yaza bilərsiniz. Mən sarı meyvəyəm. Bunu uşağa da oxuda bilərsiniz. Əgər uşağın oxuması yoxdursa, siz də oxuya bilərsiniz onun üçün. Mən sarı meyvəyəm. Uşaq oxudu və yaxud siz oxudunuz onun üçün. Təxminlərini də ala bilərsiniz uşaqdan. Səncə burada nə ola bilər? Məsələn, uşaq dedi sarı meyvə, heyva, limon da ola bilər. Birini alma da ola bilər. Yəni, indi baxırıq. Yazdığımız söz limon. Yəni, uşağın təxminlərini aldıqdan sonra kartı açıb oxumaq bu daha faydalıdır və eyni zamanda əyləncəlidir. Yəni, uşağın təxminlərini almaq unutmayın. Növbətinə keçək. Mən çox istəyəm. Səncə nə ola bilər? Mütləq uşaqdan soruşun. İsti olan nələr olur? Uşaq ən azından bir neçə sözü sadalayacaq. Sonra uşağa belə bir ifadə işləyə bilərsiniz. Gəl baxaq görək. Sənin dediklərindən biridirmi bunda? Bu kağızın altındakı söz. Açırıq kağızı və uşaq oxuyur. Çar. İnanın ki, daha sürətli oxuyacaq. Çünki ən azından isti bir şey olduğunu bilir artıq və yaxud özü təxmin yürüdüb artıq. Yemək də deyə bilər. İsti olan başqa bir çay da deyə bilər təbii ki, içərisində. Əgər deyibsə, oxuduğu zaman, sən bunu düz tapmışdın, aferin sənə. Xüsusi bir, məsələn, bunlara sadəcə bir plus qoyurdursa, buna iki plus qoya bilərsiniz. Məni əlinə tax. Sizcə nə ola bilər? Biraz siz də düşünün, 4-5 saniyə. Gəlin, baxaq. Əlcək. Yenə qeyd edirəm ki, bu iş vərəqlərin hər birini özüm hazırlamışam. Məni oxu. Bu da uşaq üçün asanlıqla tapa biləcəyi bir açar ifadədir, sözdür. Məni oxu. Nəyə oxuyuruq biz adətən? Kitabı daha asan tapa biləcək. Kitab. Mən üzürəm. Burada isə balıq. Yəni, bu tip çalışmaları siz də hazırlaya bilərsiniz. Qeyd elədiyim kimi, burada məqsəd əvvəlcədən uşaqdan təxminlərini almaq və oxu əsnasında onun sürətini daha da artırmağa və oxu əsnasında onun sürətini daha da artırmağa hədəfləməkdir.
bu çalışma vərəqimizdə keçdik və inanın ki, çox əyləncəli olur uşaqlarla işləyən zaman, çünki mən işləmişəm və həm faydasını da çox görürəm. Növbəti çalışma vərəqinə baxırıq. Verilən istiqamət üzrə oxu. Burada bizə daha çox nələr lazımdır? Yön qavramı lazımdır. Demək ki, bu çalışma vərəqini işləyən bir uşaqda yön qavramı artıq olmuş olmalıdır. Və yaxud ola bilər ki, bir uşaqla yön qavramını işləyirsiniz. Ardınca bu tip çalışma verə bilərsiniz. Məsələn, sağdan sola doğru oxu. Əli. Burada sağdan sola doğru. Bu şəkildə oxunmalıdır. Əgər sol sağ qavramı olmayan və yaxud bu qavram zəif olan bir uşaqdırsa, təbii ki, bu sözün oxusunda çətinlik çəkəcək. Amma siz bu tip çalışmalarla sağ, sol, yuxarı, aşağı bu kimi qavramları uşaqlarda daha da möhkəmləndirə bilərsiniz. Təbii ki, bu çalışmalara keçməzdən əvvəl özünüz də hər başqa bir nümunə üzərindən, hansı ki, burada olmayan bir söz üzərindən uşağa model ola bilərsiniz. İkinci hərfdən başlayaraq sağa doğru oxu. İkinci hərfimiz hansıdır? Deməli, burada qavramdan əlavə hərif və heca qavramında olmalıdır. İkinci heca deyil, hərif o və sağa doğru oxumalıdır. Oyun, yəni q səsini silərək oyun sözünü oxumalıdır. Aşağıdan yuxarıya doğru oxuma. Aşağı, yuxarı qavramı. Quyu formada. Yuxarıdan aşağıya gələm. Stoldan 5-ci hərfə qədər. Stoldan 5-ci hərfə qədər. Deməli, biz soldan başlayırıq və 5-ci hərf saxlanmaqla sözü oxuyuruq. Tələs sözündən T hərfini silirik, tələ sözü alınır. Deməli, biz 5-ci hərfi saxlayırıq və alınan söz tələ. Bu qədər. Bu tip çalışma vərəqlərindən siz də istifadə edə bilərsiniz, hazırlaya bilərsiniz. Və qeyd edeyim ki, bu çalışma vərəqlərini valideynlərlə, eyni zamanda müəllimlərlə WhatsApp qrupunda hər zaman paylaşıram. Növbəti vərəqimizə keçək, çalışma vərəqinə keçək. Burada isə əsas məqsədimiz sürət və eyni zamanda təxmin etmə bacarığını yoxlamaqdır uşağın. Yəni, sürətli şəkildə həm oxumalıdır və eyni zamanda təxmin etməlidir. Məsələn, bac, bacı, qarı, taya, yuxu ola bilər. Yəni, bu tip sözləri oxumaqda əgər uşaq çətinlik çəkirsə, bu sözləri əvvəlcədən tək söz halında, bütöv şəkildə oxu çalışması sırasına daxil edə bilərsiniz. Yəni, uşaq artıq həmin sözlərlə əvvəlcədən tanış olur və daha sonra bu çalışmanı işləyirsiniz. Bunu nə zaman edirsiniz? Uşaq birbaşa oxu zamanı hərf artırmaqda çətinlik çəkirsə və yaxud təxmin etməkdə çətinlik çəkirsə, təxmin edə bilmirsə. Ona görə siz bu söz, qeyd olunan sözləri əvvəlcədən çalışma şəklində işləyə bilərsiniz. Daha sonradan bu çalışma vərəqini ona verə bilərsiniz. Bu çalışma vərəqini işləyən zamanda müddətini qeyd edirsiniz. Yəni, uşaq nə qədər müddətdə bu çalışma vərəqindəki sözləri bitirdi və birinci hissəni ayrı, İkinci hissəni ayrı edirik. Ümumi söz sayını bura qeyd edirik. Doğru oxuduğu söz sayını isə buradan qeyd edirik. Bayaq da qeyd etdiyim kimi. Bacı, qarı, taya, yuxu, bala, rəng, niyə, yazı və yaxud yaza da ola bilər. Mavi, xalı və yaxud xala da ola bilər. Məqsədimiz qeyd etdiyim kimi əsasən sürət və uşağın təxmin etmə bacarığını yoxlamaqdan ibarətdir. Bugünkü çalışma vərəqlərim bu qədər. Ümid edirəm ki, hər kəs üçün faydalı oldu və ümid edirəm ki, hər kəs üçün həm faydalı oldum, həm də öyrədici oldum. Uşaqları sadəcə dəftər və yaxud uşaqları sadəcə masa arxasına qarşılarına kitab qoyaraq, oxu komandası verərək
təlim prosesinə cəlb etməyə çalışmayın. Onlar üçün oxumağı əyləncəli hala salmaq və eyni zamanda oxumağı əylənərək öyrətmək də mümkündür. Məsələn, bu çalışma vərəqlərində olduğu kimi. Bugünlük də Nigarla sevimli uşaqlar bu qədər. Növbəti proqramda görüşərik.